Bugün, iyun ayının 6-sı Bakı vaxtı ilə təxminən saat 12-dir. Xüsusi karantin rejiminin yeni qaydalarına əsasən Gəncə, Lənkəran, Sumqayıt, Abşeron, eləcə də paytaxt Bakıda səssizlik hökm sürür. Həftə sonları iynə atsan yerə düşməz dəniz kənarı Milli Park. Biraz küləkli, biraz günəşli, amma kimsəsiz. Bakının ən böyük prospektlərindən biri Neftçilər prospekti, bu isə Qız Qalası. Adi vaxtlarda paytaxtın ən gediş-gəlişli qonaqlarla, turistlərlə, vətəndaşlarla dolu olan küçələrindən biri Rəsul Rıza küçəsində də sakitlikdir. Adi günlərdə ən çox sıxlıq müşahidə olunan yollardan biri Bakı-Sumqayıt yolunda da çox az sayda avtomobil gözə dəyir.